İndiyədək peşə təhsil müəssisələrinə yeni qəbul olan tələbələr ilk tədris ilinin birinci yarım iliyində standart təqaüd alırdısa, yeni qərara əsasən artıq onlara da fərqləndirilən təqaüdlər veriləcək. Təhsil Nazirinin müavini İdris İsayev jurnalistlərə açıqlamasında onu da deyib ki, təqaüdlər dövlət hesabına təhsil alan tələbələrlə yanaşı ödənişli əsaslarla oxuyanlara da şamil olunacaq. Bu göstəricilər bu tələbələrin münasibətdə asılı olacaqdır. Onların attestat qiymətlərinin göstəricilərindən qəbul olunan tələbələr Dövlət İmtahan Mərkəzinin imtahanlarında iştirak edibsə, onların balların məbləğindən asılı olacaqdır. Və bu tələbələrimiz əgər bu göstəricilər yüksəkdirsə, birinci tədrisinin birinci yarım iliyində əlaçı təqaüd alacaqlar, digər tələbələr isə sadə təqaüd alacaqlar.